Mən uşaqlarımı anasız qoymaq istəmirəm. Onların məndən sonra necə olacağını fikirləşəndə həyat mənim üçün sönür. Mən öz xalqıma inanıram. Mənə dəstək olacağını da inanıram. Kanalımıza müraciət edən Füzuli rayonundan keçmiş məcburi köçkün Könül Talıbova bildirir ki, o 3 ildir qaraciyər sirozundan əziyyət çəkir. Müalicə etdirməsinə baxmayaraq, həkimlər qaraciyər köçürülməsi olmazsa həyatını itirə biləcəyini deyirlər. Çarəsiz vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlar və imkanlı şəxslərə müraciət edərək ona əməliyyat oluna bilməsi üçün maddi yardım edilməsini xahiş edir. 3 ildir qaraciyər sirozundan əziyyət çəkirəm. Bu xəstəliklə mübarizə apardım ki, yəqin müalicələr mənə kömək edər. Axırda həkimlərin son qərarı oldu ki, əgər əməliyyat olmasan həyatını itirə bilərsən, təcili qaraciyər köçürülməsi olmalıdır. Çox xahiş edirəm sizdən, kimin gücü nəyə çatır mənə kömək etsin. Mən uşaqlarımı anasız qoymaq istəmirəm. Onların məndən sonra necə olacağını fikirləşəndə həyat mənim üçün sönür. Mən öz xalqıma inanıram. Mənə dəstək olacağını da inanıram. Kömək olun mənə.